bu quş cəsədi sahil bağının yaxınlığında aşkarlanıb. Son bir neçə gündə belə görüntülərə tez-tez rast gəlinir. Hazırda quş qripi təhlükəsinin aktual olduğunu nəzərə alsaq, narahat edən məqam odur ki, bu ölmüş quş cəsədləri insanlar üçün də ciddi təhlükə yarada bilər. Faktla bağlı aidiyyəti qurum olan Qida Təhlükəsizliyi Agentliyinin mətbuat katibi İlkin Kərimova müraciət etdik. Bəs görəsən ölkədə quş qripi virusu ilə bağlı fakt aşkarlanıb mı? Belə ölmüş quş cəsədləri ilə rastlaşdıqda vətəndaşlar nə etməlidirlər? Sualına cavabı isə saytımızda məlumat var, götürüb istifadə edə bilərsiniz. Vətəndaşlar nə etməlidir falan, buna ehtiyac yoxdur birincisi, ikincisi də ki, bizim YouTube'da çaxlarımız var. Yəni təsərrüfat sahibləridir, eyni zamanda ailə təsərrüfatlarıdır, necə davranmalıdırlar, sanitar gigiyenik qaydalar necə riayət olmalıdır, alətlər, avadanlıqlar, necə də onunla bağlı təlimatlar var. Götürüb istifadə edə bilərsiniz. Harada bir quş cəsədi tapmışsa, bu demək deyil, bu quş qripi var. Bu yaxınlarda Sumqayıtda da belə bir hadisə baş verib, yəni quş cəsədi tapılıb. Normal bir şeydir, qardaş. Ajiotaj yaratmağa ehtiyac yoxdur. Suallarınız nədirsə, hamısını göndərirsiniz media@afsaqovaza, yaxşı. Suallarınız nədirsə, yollayın ora, yaxşı. Rəsmi qaydada baxaq, cavab verirsiniz. Oldu, müəllim. Yaxşı mı? Oldu, sağ olun. Mən dediklərimi falan heç nəyə yazmayın. Qurum rəsmisinin bu şəkildə açıqlaması bizim kimi hər kəsdə gülüş doğurur. Qeyd edək ki, günün sonuna doğru Səbail rayon üzrə kommunal işçilər tərəfindən quşun cəsədi götürülüb. Cabir Məmmədov, Çingiz Abdullayev, Səs TV.